Və sonda DJ-lərin yarışması ilə bağlı bir süjetimiz olacaq. DJ-lər və ümumiyyətlə musiqi sevərlər ekran başına. Gənclər Günü münasibətilə DJ-lərin 5-ci çempionatı keçiriləcək. İndiyə kimi qalibləri tanınmış DJ-lər olan bu çempionat fərqliliyi ilə göz oxşayacaq. Böyük bir tədbir olacaq ki, o Gənclər Gününə həsr olunmuş. 12 DJ bu tədbirdə yarışacaqdır. Münsiflər heyəti 5 nəfərdən ibarət olacaqdır. Onların sırasında Azərbaycan DJ-lər Assosiasiyasının sədri olaraq mən olacağam. Bu yarışma Azerselin dəstəyi ilə keçiriləcək. Çox şadıq ki, bu il Gənclər Gününün münasibəti ilə Gənclər və İdman Nazirliyi ilə bərabər DJ-lərin 5-ci yarışmasına dəstək olacağıq. Və bildiyiniz kimi bu çox böyük bir tədbir olacaq, 2 hissədən ibarətdir. Qeyd edək ki, yarışmanın qalibinə qiymətli hədiyyələrlə yanaşı Azərbaycanı digər ölkələrdə təmsil etmək hüququ da veriləcək.